Buyur. Təqdim edin özünüzü. Biləsə rayon sakini. Mənim hüquqlarım 2006-cı ildən pozulub, bu günə qədər pozulmaqda davam edir. Mənim eləmədiyim, şikayət eləmədiyim yerlər qalmayıb. İlk gündən, ilk saniyədən eləmişəm, bu günə qədər də eləyirəm. Mənim haqlı şikayətimi bilmirəm. Məni əksinə, məni şər böyütən atırlar. Mən döyülürəm, söylürəm, təhqir olunuram. Deyirlər ki, təsdiqini tapmır, amma məni şərləyib böyütənləyirlər, o təsdiqini tapır. Bu günə qədər mən şikayətlərimi edirəm. Mən Bakının küçələrində ilan kimi sürünürəm, mən haqq ədalət axtarıram. Xahiş edirəm, cənab prezident mənim səsimə səs versin. Mən, ya mənə Azərbaycan vətəndaşlıqdan çıxarsın, ya da mənim hüquqlarım bərpa olunsun, mənə ziyanlar ödənilsin, mənim bu hadisələrə görə anam iflic olub, bacılarım xəstəliyə düşüb. Xahiş edirəm ki, bu işdən ciddi nəzarətə götürülsün, mənim haqlı şikayətimə baxılsın. Mənim ilk gündən eləmişəm Biləsuvar rayonuna baxılmadığı üçün mən Bakı şəhərini eləmişəm. Bakı şəhəri də göndərdi şikayət elədiyim rayona. Bu günə qədər də mənə qarşı haqsızlıq olunur. Mənim haqlı şikayətimə baxılmır. Rəis Mavini tərəfindən döyülmüşəm. Ad soyadın deyərdiniz Rəis Mavini? Elman. Biləsuvarın rəisinin Mavini Elman. Enullayev tərəfindən döyülmüşəm. Təhqir olunmuşam, dərhal da həmən günü 102 xidmətinə zəng vurub xəbər vermişəm döyülməyimlə bağlı. Oradan rayon prokurorluğuna getmişəm ki, prokuror görsün mənim gözümü. Prokuror olmadığı üçün Mür Yətib müəllim mənə qəbul elədi, özü də gördü, şahidi oldu. Oradan biz bacımla çıxdıq, getdik Milli Təhlükəsizlik xidmətinə ki, orada bizi təhlükəsizlik qorusunlar, gözümü də gördü, özü də çox nifrət elədi, həmən gözəl insan bizi qəbul elədi. Milli Təhlükəsizliyin rəisi qəbul elədi, çox gözəl də qəbul elədi. Bəs Elman Eynullayev idi də, Biləsuvar polis şöbəsinin rəis mavini. Vətəndaşa gələn, yəni şikayətə gələn vətəndaşa əl qaldırır. Bəli, bəli. Belə çıxır ki, yəni... Bəs siz bununla bağlı, bəs sizi əl qaldırdı, söydü, təhqir elədi də sizi? Bağlı hara, Daxili İşlər Nazirliyi hal-hazırda qarşısındasınız. Müraciət eləmişsinizmi? Aha. Bəs nə cavab verirlər sizə? Heç cavab vermirlər. Bəs təhlükəsizlik kamerasına düşübdü, varmı görüntülər? O görüntüləri götürüb izlədiblər, deyirlər ki, orada ikinci mərtədə kamera olmayıb, amma var idi. Siz görmüşdünüz. Mən görmüşdüm, kameranı götürüb izlədiblər. İndi Elman məni şərləyir ki, öz-özünə xəsarət yetirir. Xəsiyyətnamə toplayırlar, psiqi durumumun yerində olub-olmadığı xəstəxanadan materiallar toplayırlar ki, mənə şərləsinlər. Amma o elədikləri, o topladıqları materiallarda özləri batacaqlar, boğulacaqlar. Mən şəxsən haqqımı bugünə qədər tələb edirəm, tələb də eləyəcəm, geri çəkilməyəcəm. Mən ərzələrimdə də göstərmişəm, prezident tərəfindən yuxarı distansiya yoxdur. Mən bugünə qədər... Siz artıq neçənci dəfədir? Bəli, siz prezident aparatından gəlirsiniz də. Bəli, bəli. Nəticə varmı? Ümumiyyətlə, kimlə görüşürsünüz orada? Nəzarətə götürülürsə, mənə deyirlər, nəzarətə götürülürsünüz. Mən sual verirəm, əgər nəzarətə götürülürsə, mən siz niyə işə baxılır? Nəzarətə götürülən işin niyə nəticəsi olmasın? Niyə görə mənim əlimdə olan faktlar əsaslı sayılır? Amma polis rəisinin, mavininin mənə atdıqları şər böyütən təsdiqini tapır. Bizim qızımızı Mirzahid Biləsuvar rayon sakini Mirzahid tərəfindən mənimsəyib, biz onu vermişik polisə, deyir təsdiqini tapır. Ya araşdırma aparılır ümumiyyətlə doğru düzgün? Araşdırma, şəxsən Mir Rətif dedi ki, Mir Zahid dedi ki, mən aparıb buradan, mən bağlamışam, sənin nəyin var, sən mənə süt eləyirlər, mən polislərə də demişəm, polislərində bu işdən xəbəri var ki, sən həqiqətən mənə qızıl vermişsən. Verdi ki, saxta boyunbağını da imtina edir ki, bu boyunbağını mən sənə verməmişəm. Faktı ki, onun əlinin işidir, zərgə ekspert göndərə bilərlər. Hal-hazırda mənim sultandadır, onun verdi ki, saxta boyunbağını. Bəs Daxili İşlər Nazirliyinə müraciət etmişsiniz mi, gelin nazirə? Mənim eləmədiyim yerlər qalmayıb, telqramaları müraciət. İlk gündən eləmişəm, bugünə qədər mənim haqlı şikayətimə baxıldım. Bəs sonda hansı addım atmaq istəyirsiniz? Artıq 14-lük küçələrdəsiniz, belə deyək. Mən ya cənab prezident İlham Əliyev məni ya vətəndaşlıqdan çıxarsın, ya da şəxsən mən ona inanıram. Mən Azərbaycanda şəxsən cənab prezident... Bəs 14 ildir müraciətiniz niyə əsassızdır? Yəni onu da ünvanlamışsınız, məktub, səhv etmirəmsə? Səhvsiz telqramalarım cənab prezidentə, xanımına vurmuşam. Mən bilirəm hal-hazırda mənim telqramalarım, məktublarım çatmır prezidentə, çatsa nəticəsi olar.
hal-hazırda Bəs sonda nə etmək istəyirsiniz ümumiyyətlə? Mən sonda onu etmək istəyirəm, daha çox dizmişəm. Və nə qədə insan haqsızdır. Mənim ailəmi dolandırırdım. Mən öz zəhmətimlə. Mən hamısını aldım, 18 bin dolarını aldım, yerimi alıblar falan dedikdə özümüz yolçu vəziyyətində yaşayırıq. Gəlsinlər, çəkilişdir. Mən xarş edirəm ki, çəkilişlərə baxsınlar, görsünlər ki, bizim ailədəsə onu da mən bura tərəfindən düşünürəm. Ananızın da səhhətində ciddi problem. Mən rəis Mirəli Şıxəliyev tərəfindən dönmüşük. Şəxsən özü, mən ilk gündən şikayət elədim Bakı şəhərinə. Rəis kabinetində mənə işgəncə verdi, döydü ki, sən Zakir Qaralova, Rarüsü bu, Telegram abudursan, heç mən prezident tərəfindən. Prezidenti təhqir eləyən şəhər gəzir. Şəxsən o Mirəli Şıxəliyev tərəfində ciddi ölçü götürülməlidir, o rəis prezidenti təhqir eləyir, o şəhər və şəhər gəzir, bir ölçü götürülməlidir. Və səhv etmirəmsə, sizə belə bir söz də deyiblər ki, hara şikayət edəsəniz, bura göndərəcəklər. Mən şəxsən 2006-cı ildə Vahid Məmmədov, Fəxrəddinin malini, dedi ki, sən hara şikayət edəsən, bizə göndərəcəklər, kresloda fırlanaraq. Dedik ki, onsuz özünü öldürmək, yormaq, onsuz bir də göndərəcəklər. Bugünə son sözünüz varmı? Sonda nə demək istəyirsiniz? Mən son sözüm odur ki, mən bu yoldan çəkiləm deyirlər. Məni ölümdən hədələyiblər. Kim? Mən baş prokurorluqda, daxili işlərdə ki, sən çəkil bu yoldan, ya səni dəlixanaya atdıracaq, ya səni öldürdürəcək. Çəkil bu yoldan, amma mən 14 ildə mən bu gedirəm, öz haqqımı, hüquqlarımı tələb edirəm. Mən inanıram ki, cənab prezident mənim məsələmi biləndən sonra o həmən o vəzifəli şəxslər cəzasını alacaq. Mənə ziyan vuran şəxslər hamısı cəzasını alacaq. Mənə döyüb, xəsarət yetirib, onu bilə-bilə arvadın salıblar. Mən o arvadından şikayət eləməmişəm, mən hələn şax əxlaqın tərəfindən şikayət eləmişəm, əxlaqını çıxardıqlar arvadın. 12 dənə də ağ dərəqə qol çəkdiriblər. Etibar Məmmədov, Mirəli Şıxəliyevin dostu bizə evimizə gəlib ki, sənin qızılı. Bizi aldadaraq bizim evimizə girdi, özü şəxsən dedi ki, baş prokurorluğun köməkçisi. Ədalət təşrim olub, mənim sinif yoldaşım olub, mən tüm məsələyəni görəcəm. Mən yumurta alırdım bazarda, mən gördüm ki, səni polislər aparanda mən elə bildim ki, səni narkotik tutdular. Ki, dedilər ki, yox, günahsızdır. Mən sinif yoldaşım Ədalət təşrim olubdur, mən Ədalət təşrim olub danışacağım. Baş prokurorluğun köməkçisidir, o sənə köməkli eləyəcək. Demək, bunu planlı surətdə Mirəli Şıxəliyev bizim evimizə salıb. Biz də tanımırdıq. Həmən adam məni gəlib evdən məcbur Etibar Məmmədovu apazdırdı. 12 ağ dərəqə, 52 Kazımov, Cəllabad rayonunda 12 dənə ağ dərəqə mənə qul çəkdirdilər. Sizi məcbur edədilər? Bəli, bəli, bəli. Necə yəni məcbur edədilər? Məcbur qapını bağladılar, mənim yanında heç kəs yox idi. Dedilər, ya sən ölməlisən, ya da bu kağıza qul çəkməlisən. Bu neçənci ildə olub? 2007-ci ildə. Siz məcburən qol çəkdiniz. Mənə məcburən qol çəkdiniz. O ağ dərəqə qol çəkmək nə deməkdir yəni? Ağ dərəqə elə dərəq var idi ki, üç yerə qol çəkdirdilər. Elə yerdə iki yerə. Bilirəm, yəni nəyi təsdiq edirdi yəni o sənədlər? Mən bilmədim. Yəni sizin qolunuzu nədə istifadə edir? İndi mən o işdən xəbərim yox, onu işgəncə faktlarını araşdırılmalıdır. Bugünə qədər araşdırılmır. Hər halda düzgünlük olunsa, düzgünlüklə işə araşdırıb baxılsa, o 12 ağ dərək çıxacaq bizə. Mən 12 ağ dərəkdən mənə qol çəkdirdim. Oldu Şəhla xanım, Allah köməyiniz olsun. Mən haqqımı tələb edirəm, amma səsimi səs verən yoxdur. Baxılmır, şikayətlərə baxılmır. Allah köməyiniz. Mən səsiz, haqqız ərzələrim var. Allah köməyiniz olsun. Sağ olun.